Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik Xırdalan şəhərində. Çox gözəl bir yerdə yerləşir, məktəbə dayanacağa yaxın. 10-cu mərtəbədə yerləşir, ümumi sahəsi 134 kvadratdır. Orijinal 3 otaqlı bir mənzil təqdim edirik. Gözəl bir mənzildir. Geniş foyesi var. Girişdə solda belə bir santar qovşaq var. Burada belə bir yataq otağı var. Otaqların ölçüsü çox gözəl bir ölçüdür. Burada bir başka yataq otağı var. Bu yataq otağının özünün santar qovşağı var ve bu yataq otağının karşısında balkonu var. Addemli santar qovşağı var buranın. Burada belə bir kladovka yığmaq üçün qəşəng yeri var. Burada isə belə bir mətbəxi var. Gözəl bir mənzildir. 30 kvadrata yaxın mətbəxi var. Burada ise böyle bir qonaq otağı var. Güzel bir mənzildi. Bunu sahaya təşkil edirəm. 134 kvadratdır. Qiyməti 120 bin manata satışa çıxıbdır. Sənət şirkət daxili müqavilədir. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.